Hörmətli səhifəmin izləyiciləri, bu mənim sevimli şagirdim Səidə Sevinç bacılarının əlişidir. Bilgə hazırlayıblar. Bir bağçadır. Bağçada şəlaləmiz. Ortada hovuzu var. Parabizənləri. Yaz kokulu bir həyətimiz var. Güllü, çiçəkli, kəpənəkli. Məktəbimizin əlişləri silsiləsi davam edir. Uğurlar olsun. Hələ tamamlanmamış bəzi hissələr var. Hər gün bir mahnı, yeni nəğmə, hər gün bir yeni mahnı. Tamamlananda bir daha bir də çəkiliş edəcəm. Necədir? Necə dəyər verirsiniz? Necə bəyənirsiniz? Bəyəndinizsə like etməyi unutmayın.